bugünkü mövzumuz İçəri şəhərin karvansaralarıdır. Bu karvansara 14-cü əsrdə inşa olunub və Pakistanın Multan şəhərinin adından götürüb öz adını. 15-ci əsrdə inşa olunan Buxara karvansarası ilə tanış olaq. İçəri şəhərin lap girəcəyində iki mərtəbəli karvansara yerləşir. Gəlib çatırıq kiçik karvansaraya. Qapı bizi o olmasın, bu olsun bədii filmi ilə də tanış edir. Çekil gəl bana! Bala, torunlar! Ay bala, ayrıştan bəy! Aşağı çək, aşağı çək! İçəri şəhərdə yaxşın altında gəzməyin özünün də ayrı bir ləzzəti var. Bunu sözlə izah etmək mümkün deyil. Tarixən hər zaman bizə qonaqlar gəlib, gəlir və inşallah yenə də gələcək. Bəs bu qonaqlar harada yerləşdirilərdi? Bugünkü mövzumuz İçəri şəhərin karvansaralarıdır. Karvansaralar özləri bir mədəniyyət yeri olaraq, bir ünsiyyət yeri olaraq təkcə mehmanların qalması üçün deyil, həm də müəyyən söhbətlər, müəyyən mərasimlər və müəyyən ayinlərin həyata keçirilməsi üçün nəzərdə tutulan yerlərdir. İçəri şəhərin karvansaraları mövzusuna biz Multani karvansarasından başlayırıq. Hoş gəlmişsiniz, sirdaş olun bizə. Allah qonağı. Allaha da qurban olaq, qonağına da qurban olaq. Çox sağ ol. Salam aleyküm. Salam aleyküm, hoş gəlmişsin. Çox buyurun. Sağ olun, çox sağ olun. Karvansaraların qapısı çox möhkəm olardı və gecələr onları bağlayardılar hər ehtimala qarşı. Düşməndən qorumaq üçün karvansaralarda hətta silahdan istifadə etmək üçün xüsusi mazğallar və digər vasitələr də var idi. Bu karvansara Multani karvansarasına gəlincə 14-cü əsrdə inşa olunub və Pakistanın Multan şəhərinin adından götürüb öz adını. Maraqlıdır, karvansaralar Karvan İpək yolunun üstündən bir qədər kənarda, təxminən 50-100 metr aralda tikilərdi ki, gəlib keçən qonaqlar rahatlana bilsinlər. Qonaqların rahatlanması üçün karvansaraların ayrıca hücrələri, otaqları olardı. Və bir qayda olaraq bütün Azərbaycan ərazisində karvansaraların hamısı eyni üslubda tikilir. Hansı yerdə, məkanından asılı olmayaraq siz hər yerdə eyni tağ formalı karvansara hücrələri, otaqlar və otaqların qarşısında olan kiçicik bir həyəti görəcəksiniz. Bir qayda olaraq karvansaralarda quyular olardı və bu quyuların yanında, ətrafında insanlar toplaşardılar, söhbət edərdilər, sövdələşərdilər, istirahət edərdilər, dünya siyasətini və məişəti müzakirə edərdilər. Karvansaralar təkcə insanların yaşaması üçün, qonaq qismində, mehman olmaları üçün deyil, həm də ictimai yerlərdən biri idi. Və Multani karvansarası timsalında biz indi içəridə məişət üçün nəzərdə tutulan yerlərə də baş çəkəcəyik. Bir qayda olaraq hücrələrdə insanların qalması üçün və bayır tərəflərdə öz heyvanlarını, gəldikləri karvanın, dəvəni mi, atı mı saxlamaq üçün xüsusi yerlər nəzərdə tutulmuşdur. Karvansaraların ən gözəl cəhətləri bir də bunların otaqlarının, insanların istirahəti üçün nəzərdə tutulan otaqların ölçülərində və formalarında idi. Etiraf etmək lazımdır ki, əsrlər keçməsinə baxmayaraq, bu otaqlarda indi də insan özünü çox rahat hiss edir. Karvansarada, karvansara hücrələrində adam özünü çox rahat hiss edir. Burada
Müsafirin qalması üçün hər bir şərait var. Xüsusi nəfəsliklər vasitəsilə hava tamamilə dəyişdirilir otaqda və insan özünü gecə qalarkən çox rahat hiss edir. Həmçinin ibadətini həyata keçirmək üçün də yəqin ki, burada hər bir şərait olmuş. Gördüyünüz kimi, həyat müasirləşdikcə kervansaralar öz qədimliyini, öz formasını saxlamaq etibarilə, zamanı ilə ayaqlaşa biləcək tikililərimizdəndir. Bakı neft diyarı idi və qış zamanında kervansaraları istimək üçün çox güman ki, sobalardan və yaxud da həmin dövrün dili ilə desək, şominələrdən geniş istifadə olunurdu. Yanacaq axtarmaq lazım deyildi, hər tərəf yanacaqla bol idi. Odur ki, şominələri isitmək üçün neftdən istifadə edən müsafirlər bu otaqlarda əməlli başlı istirahat edər, qızınar və növbəti səfər haqqında düşünə bilərdilər. Bu navalçıların özləri də bir tarix daşıyıcısıdır. Daşdan yonulmuş və özünə məxsus bir arxitektura üslubunda təqdim olunur. Bu daşlar yaddaşında çox şeyləri saxlayır. Hər bir daşın öz yaddaşı, hər sirrin bir sirdaşı var. Sirr demişkən, kervansaraların sirri ilə sizi tanış etməkdə davam edirik. Multanı kervansarasında 10 hücrə var. Bu hücrələr öz ölçülərinə görə fərqlənir. Multanlı kervansarasında yuxarı hissədə olan hücrələrdən ikisi böyük otaq, 8-i isə nisbətən kiçik otaqlardan ibarətdir. Amma gördüyünüz otaqlar təkcə bunlardan ibarət deyil. Multanlı kervansarasında aşağıda da böyük otaqlar var. İndi onlarla sizi tanış edəcəyik. Daş və taxtadan geniş istifadə olunub bu inşada və Multani Kervansarasının aşağısında böyük otaqlar var. Hal-hazırda bu otaqlar restoran kimi fəaliyyət göstərir və şəhərimizə təşrif buyuran çox yüksək rütbəli qonaqların bir çoxu burada olub. Həmin o otaqlarla sizi tanış etmək istəyirəm. Multani kervansarasına təşrif buyuran müxtəlif rütbəli insanların foto şəkilləri burada var. Kristina Arbakayte, Araş, Toto Coutinho, Irina Bokova, Pierre Richard və digər insanlar buranı ziyarət etmiş və adından və mövqeyindən xeyli məmnun olublar. Mən sizə bir əhvalatı söyləmək istərdim. Pakistanın prezidenti Azərbaycana səfər edəcəkdi və Pərviz Müşərrəfin göndərdiyi nümayəndə heyəti əvvəlcə tanışlıq üçün Bakıda olarkən, içəri şəhərdə olarkən ona söyləyirlər ki, bizdə Multani adında bir kervansara var. Bu, Pakistanın Multan şəhərindən adını götürmüş bir yerdir. Pərviz Müşərrəf xeyli məmnun olur və səfərə gəlməzdən öncə bir hədiyə göndərir. O hədiyə indi də buradadır. Kervansaralarda, bax, daşdan yorulmuş bu hissiyə tez-tez rast gəlmək olar. Bir qayda olaraq, heyvanları saxlamaq üçün, onları bağlamaq üçün daşlar bu şəkildə yonulardı və gələn müsafirlər özləri heyvanlarını, dəvələrini mi, atlarını mı və digər canlıları burada bağlayaraq, bəzi hallarda elə heyvanları ilə bərabər yerdə yatmağa üstünlük verərdilər. Multani kervansarası daha çox Hindistan və Pakistandan gələn müsafirləri qəbul edərdi. Bildiyiniz kimi, Hindistanın indi də özü çox hissədə bütpərəsliyə sitayiş edən insanlardır. Onları
bir-birindən ayrı saxlamaq üçün, münaqişə yaratmamaq üçün dini tolerantlığın hələ o zamanlarda geniş vüsət aldığı bir yerdə, kervansaralarda bütün bunlar nəzərə alınardı. Bir qayda olaraq məzhəb və din söhbətləri üst-üstə düşməsin deyə və konflikt yaranmasın deyə gələn qonaqları ayrı-ayrı yerlərdə saxlamaq bir dəb halını almışdı. Bir qayda olaraq kervansaraların bir neçə giriş və çıxış qapıları olardı. Biz bir tərəfdən yuxarı mərtəbədən düşdük aşağıya və gördüyünüz həmin bu qapı bayır şəhərə açılan qapılardan biridir. Yəni, içəri şəhərin digər hissəsinə, digər küçəsinə açılan qapılardan biridir. Müxtəlif otaqlar bir-birləri ilə, bax belə, qapılar vasitəsilə aralanardı, ayrılardı və gələn müsafirlər üçün onların istəklərinə uyğun olaraq yerlər mövcud idi. Multani kervansarasında da belə otaqlar var, belə zallar var. İndi onlarla, digər zallarla da sizi tanış etmək istərdik. Zaman bu daşları qoruyub saxlayıb və nə yaxşı ki, bu daşlar özlərində müəyyən informasiyaları saxlayırlar. Sovet dönəmində Azərbaycan tarixinə qarşı Sovet dövlətinin müəyyən siyasəti vardı. Baxın, həmin daşın, yəni heyvanları bağlamaq üçün olan yeri hətta burada sementlə də örtüblər. Bu hissədə həmin yer sınıb, amma müəyyən yerlərdə daşlar öz tarixi tədbiqini qoruyub saxlayıblar. Baxın, heyvanları bağlamaq üçün belə yerlərdən istifadə olunurdu. Daşların ölçülərinə diqqət yetirin. Qətiyyən standart deyil. Onların ölçüləri tam fərqlidir. Və bu Multani kervansarasını inşa edən memarların daxili ondan ibarət ki, müxtəlif ölçülü daşları onları vahid bir kompleksə çevirməyi bacarıblar. Allah o kişilərə rəhmət eləsin. Deyilənə görə bu çıxışlar vasitəsilə içəri şəhərin iki istiqamətinə, Ağa Zeynal hamamı tərəfə və bir də qoşa qala qapıdan gələn istiqamətdən daxil olan qonaqları qəbul edib yola salmaq üçün iki qapı var. Qapılardan daha biri isə növbəti zala açılır. Gördüyünüz bu mətbəx əşyaları Pakistan prezidentinin Azərbaycana və Multani kervansarasına etdiyi, göndərdiyi hədiyələrdir ki, burada çox vacib eksponat kimi saxlanılır. Multani kervansaranın mənfi birinci, yəni yuxarıdan aşağı endiyimiz mənfi birinci səviyyəsinin sonuncu otağına giriş qapısı 360 dərəcə fırlana biləcəyi qapıdan ibarətdir. Otağa keçmək üçün bu sözləri söyləmək kifayət edəcək. Sim sim, qapı açıl. Bu, həqiqətən çox unikal bir qapıdır. Tikildiyi dövrdən, inşa edildiyi dövrdən bugünə qədər qorunub saxlanılıb. İçərisi tamamilə daşdan olan bu qapının üzərisi sonradan Azərbaycan odlar yurdu Azərbaycanın simvolu kimi alovun döyülməsi ilə, dəmir üzərində döyülməsi ilə qorunub saxlanılıb. Yəni bu yolla bu qapını qoruyub saxlamaq mümkün olur. O ki qaldı sonuncu otağa qeyd etməliyəm ki, bu sonuncu otaq deyil. Çünki dayandığımız yerdən aşağıda da böyük otaqlar və yaşayış yerləri mövcuddur. Sadəcə olaraq onlar hələ tədqiq olunmayıblar və yəqin ki, nə zamansa
Həmin yerlər də Multani Kervansarasının otaqları kimi tədqiq olunacaq, arxeoloji işlər aparılacaq və həmin onlar da qapılarını müsafirlərinin üzünə açacaq. XIV əsrdə inşa edilmiş Multani Kervansarası ilə tanışlığımızı yekunlaşdıraraq, üzbəüzdə yerləşən və 15-ci əsrdə inşa olunan Buxara Kervansarası ilə tanış olaq. Amma sual yaranır, nədən üz-üzə tikilib? Azərbaycanın digər yerlərində çox nadir hallarda siz üz-üzə inşa edilmiş kervansaralara rast gələ bilərsiniz. Bu kervansaraların oxşar cəhətləri həddindən artıq çoxdur. Giriş qapılarından tutmuş, ümumi quruluşa qədər oxşarlıqlar var. Gəlin, Buxara Kervansarası ilə yaxından tanış olaq. Buxara Kervansarası İpək yolunun üstündə olan Bakıda müsafir olan və əsasən Orta Asiyadan gələn qonaqların yerləşdiyi kervansara qeyd etdiyim kimi standart stildə inşa olunub və bir neçə otaqların ölçüləri də hədsiz dərəcədə fərqlənir, bir-birlərindən tam fərqli vəziyyətdədir və digər kervansaralardan fərqli cəhətlərdən biri də burada olan hovuzun olmasıdır və quyunun olmasıdır. Bu yerlər yay vaxtı insanların ən çox toplaşdığı, söhbət etdiyi, çay içdiyi, sövdələşdiyi, müqavilələr imzaladığı və digər yerlərin əsasən bax burada bütün bu proseslər, məişət prosesləri bax burada həyata keçirilərdi. Kervansaralar həm də insanların əyləncə yerləri olub. Giriş qapısının hər iki tərəfində musiqiçilərin, xanəndələrin əyləşməsi üçün xüsusi hücrələr var ki, bu yer, bu məkan restoran kimi fəaliyyət göstərəndə məhz həmin yerlər mütləq olaraq nəzərə alınıb. Qeyd etdiyim kimi otaqların ölçüləri bir-birlərindən fərqlənir. Müəyyən hücrələrdə yalnız bir, bəzilərində isə iki və yaxud da üç otaqlardan ibarət olur. Buxara kervansarasında da digər kervansaralarda rast gəldiyimiz müəyyən arxitektur üslubuna rast gələ bilərik. Multani kervansarasından, Buxara kervansarasının fərqi həm də onun ölçülərindən və bir də bucaqlı olmasındadır. Diqqət yetirin. Küncülərdə navalçalar özləri bir arxitektura elementidir. Həmçinin burada da otaqların üstündə nəfəslik əzərdə tutulub. İndi isə Buxara kervansarasında olan ən gözəl və ən geniş otaqla sizi tanış etmək istəyirik. Otaqlar yerdən nisbətən hündürdə yerləşir ki, bu da içəri soyuq daxil olmasının və yerdə əyləşən insanlara soyuq olmamasının qarşısını almaqdan ötürüdür. Həmçinin digər otaqlarda gördüyünüz kimi, kervansaralarda gördüyünüz kimi isitmə xüsusi olaraq isitməsini odunla və yaxud da mazutla isitmə sistemləri də mövcud olub. Ümumiyyətlə, bir şey söyləmək istəyirəm. Çox qəribədir. Biz hamımız, bütün çəkiliş qrupu olaraq bunu açıq aydın hiss etdik. Buraların özünə məxsus bir energetikası var və adam kervansaranın içərisində özünü çox rahat hiss edir. Buxara kervansarasında da, Multani kervansarasında rast gəldiyimiz həmin bu daş oyma, yəni heyvanların bağlanması üçün nəzərdə tutulan yerlərə rast gəlirik. Multani kervansarasında sizə göstərdiyimiz həmin o 360 dərəcə fırlanan qapı olan zal düz dayandığımız yerin altındadır. Həqiqətən çox böyük bir ərazini əhatə edən və iki kervansaranın üz-üzə dayandığının bəlkə də sirlərindən biri
bundan ibarətdir. Və çox güman ki, bu karvansaraları və bu otaqları bir-biri ilə əlaqələndirən vaxtı ilə yollar da mövcud olur.